nelerde gözüm var, ne para pulda. Bir tek sen mühimsin aşk, sen hayatımda. Tahammülüm yok gözlerinde bir damla yaşa, kıyamam. Ne hasret biter bu yolda, ne sevdam sana. Bir tek sen emirsin aşk, emir hayatımda. İtirazım yok, ateş bu, değmesin sana, kıyamam. Sen başıma gelen en az en çok hataları. Ah sen, her şeye rağmen bana sevap günahları. Geceler boyu buram yandım. Ah sen, kokun hasret uykularla dalaştın. Ne yükseklerde gözüm var, ne para bulda. Bir tek sen mühimsin. Tahammülüm yok gözlerinde bir damla yaşa, kıyamam. Sen başıma gelen en az en çok hatalarım. Ah sen, her şeye Mən hələ bu səhnədə Hidayəti bu qədər romantik görməmişdim. Eldar, siz necə? Mən də görməmişdim, Azər. Və düşünürəm ki, bu Hidayətin ən səmimi ifası idi bugünə qədər. Çox gözəl idi, çox gözəl hiss elədin, duydun mahnını. Çox sağ olun, sizin seçiminizdir çox iman ki. Bəli, çox sağ olun Tünzalə xanım bu mahnıya görə və Hidayət ifaya görə. Çox təşəkkür edirəm. Çox sağ olun, siz də rəyə görəm. Brilliant xanım, buyurun. Mən gözümü yumub həzz alırdım bu səsdən, oxumaqdan. Bir not mənə mane olurdu, onu daha heç vaxt yəqin vurmasan. Səvab da, bu olmalıdır, da, ra. Sən bunu vururdun. Da, ra, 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 ra. Bunu mütləq eləm həmişə. Amma, nə bilim, yəni gözümü yumdum. Yəni, bir başqa aləmə apardım. Bu səs çox möhtəşəm. Təşəkkür edirəm, Brilliant. Bilirsən, mən 35 ildir səhnədəyəm. Ondan da əvvəl bilirsən ki, mən elə bir ailədə böyümüşəm ki, məni təəccübləndirmək, düşündürmək, musiqiyə qulaq asanda mən həzz alım. Mən bir şey itiraf edəcəm, mən heç radioya qulaq asmıram.
Çünki dəhşət pis oxumaqlar gəlir. Dəhşət amator deyirlər. Yəni dəhşət dərəcədə aşağı səviyyədə mahnılar, oxumaqlar. Mən heç açmıram radionu. Mən özümə məntiq verirəm ki, mən radionu açmam. Və mən bu günləri sən, sonra İlqar məni belə yəni düşündürdüz. Qulaq astım. Həzz aldım, ləzzət aldım. Yəni mən ürəyimə toxuna bildin. Nə bilim? Sən dəlisən, dəli. Brilliant xanım, amma 90 FM-ə çalışın mütləq qulaq asın. Peşman olmazsınız. Murad, buyurun. Mahnının ilk 10 saniyəsində o biraz pıçıltı, subtonla danışdığın hekayə ilə, bir iki cümlə ilə tamaşaçıya hakim oldum və sonra nə gördük? Hidayət sinəsini yardı. Mən bunu təsəvvür edirdim xəyalımda. Ürəyini çıxartdı. Çırptı yerə və bütün dekor al rəngə boyandı. Bu təəssüratlar üçün əhsən. Çox sağ olun. Hidayət, hələ ki gözləyə bilərsiniz. Bir qədər sonra görüşürük səhnədə.